Yok da gözün in progress. Devam edeceğiz miyim? Bakıyorum elimlerden. İnşallah celaller biz devam edeceğiz. Demeli fizik için yerli hadiseler ya da işte spiklerimizin. Ne de fizik için hadiselerimiz? Demeli arkadaşlar burada rabitelerimizden poliyar rabiteler yani geri poliyar rabiteler bunlardan da danışmıştı. Ve hemşe dikkat olmak lazım bir şey arkadaşlar. Burada böyle diyelim de bizim bu karbonumuzla oksijenimiz arasında olan bu rabite de poliyar rabitedir. Aynı zamanda oksijenimizle hidrojenimiz arasında olan bu rabite de poliyar rabitedir. Yani poliyar rabitenin sayını hesaplayan zaman bu rabitelere de nezir edilmek lazımdı. Aynı zamanda buradaki hidrojenlerin de her biri poliyar rabiteyle alakalıydı. Böyle poliyar rabitenin birleşim. Ve karbon-karbon arası rabiteler de hem geri poliyar rabiteleri. Bunlar başka. Ve buradaki yoldaşlar oksijenimiz sp3 hibrit halindedir. Bazen soruşabilir ki bizden yani hibrit orbital sayını yani rabite yaranmada istifade olunan hibrit orbital sayını deseler yoldaşlar. Hibrit orbital sayını deseler. Burada oksijeni de nezere almak lazım. Ama sualların çoksunda yani oksijeni nezere almamamız için bize cümlede böyle de işaret verir zaten. Ya istifade edilir ki rabitede sanılan karbon atomunun hibrit orbitalları veya geri hibrit atomu mesela böyle bir cümle kurabilir. Veya hop umumi dese o zaman hibrit orbital diyen de yani karbonun özünü vurgulamasa o zaman oksijenin de burada sp3 halde olduğunu ve yani 4 hibrit orbitalı olduğunu nezere almak lazım. Yani bu önemli meseledir. Bunu taştırmak için neden istifade edilirler? Yani karbonu yazıp yazılmaklarına dikkat etmek lazım. Ve burada bunların fiziki hasları arkadaşlar. Karbonla burada iç nümayende mayedi. Spiritlerin gaz halinde nümayendesi yoktu. Niye göre gaz halinde nümayendesi yok spiritlerin? Niye göre? Hidrojen raddesine göre. Çünkü hidrojen Genel göre bunların molekül, yani bunların moleküller arasında olan hidrojen raddesi iç nümayenden ile maye halinde değil. Gaz halinde nümayendemiz olmuyor. Ve kaynama temperatürü ve sıklık zaten geçtiği artır. Böyle bizim değişmez kayda kanunumuzdur. Molekül yani büyüdükçe moleküller arası cazibe kuvvetsiz de moleküller arası yani hemen o alakalar da büyüdüğüne göre arttığına göre otomatik olarak kaynama temperatürü de artır. Bu değişmez bizim kaydamızdır. Ve yoldaşlar kaynama temperatüründen yani mukayese edersek spiritler tabii ki alkanlardan da yukarı olmalıdır. Hele sade efirlerden de yukarı da olmalıdır. Niye göre? Çünkü alkanlarda hidrojen atışı yokuldu. Ama spiritlerde hidrojen rabitesi var. Ve spiritleri biz suda çok yakışa edebiliriz. Üç numayendelerini yani. Ona sebep oldu ki yani spiritler hem öz molekulları arasında da hem de spiritle su molekulları arasında da hidrojen rabitesi yaranır diye. Burada spirit molekulları demeli. Bakın oksijenin orada hemen o birleşmede yani spiritlerde oksijenin 4 orbitalı işte şeydir. Yani sp3 olur da yani sp3 olmak için 4 orbitalı işte demelidir. Şimdi ben vurgulaya sorumuzu etrafı bakalım. Değil. Yani sp3'te 2 orbital yok da sp3'te 4 orbital istifade olunmalı. Demeli Ama burada kimyager aktan yaranmasında mı ikisi iştirak edilemiyor? yani Kimyager aktan bu rabitenin yaranmasında mı yaranması ikisi diyorsunuz. iştirak Rabite edilemiyor? yaranmasında belli. Aha. Rabite yaranmasında belli. Yani İkisi tabii ki iştirak edilir, ikisi bak, boş kafada duruyor. hibritleşmede mesela belediye diye de hibritleşmede Ha. işte 4 orbital varsa bu demek ki 4'ü istifade olunmalıdır. Mesela adize suda. Dördü de ha. Suda oksijen mesela Yaranmaz.
Suda oksijen espirit olsa da suda da ikisini istifade edilir mesela. Düz değil mi? Dört orbital olsa da oksijenin ikisini Hı. istifade edilir. Veyahut olsun amonyak Amonyak da üç yani azot espirittir. Dört orbital olsa da onlardan üçünü önemli. istifade edebilir. Ama Yani metanda dördü onlar ifade da edilir. elektronlarının orbitallarının hibritleşmesi başka istifade edildiği hamsını istifade etme mecbur değil yani. İndi burada yoldaşlar dedi ki spirit molekülleri siz sağ olun, spirit molekülleri öz arasında da ve suyun da spirit molekülleri arasında hidrojen atışı yaranabilir diye spiritler suda ilk nümayetleri yani 7-8'e kadar yaxşı həll olur ve spiritlerin kaynaması bu hidrojen atışının sayesinde alkanlardan da sadə efirlərindən yüksəkdir ve birden 7'ye kadar olan nümayetler yaxşı həll olurlar 8'den artıq tarafı başlayır yavaş yavaş həll olmamağa. Yani həll olunma ümumiyyətli geçidi azalır. İlk nümayəndələr həmçə daha yaxşı həll olur da. Bütün spiritlər də sudan yüngüldür. Metanol, etanol, propanol. Bunlar istənilən nisbətdə suyla qarışa bilərlər bunlar. Alkohol edirlər. Və məsələn fikir verirsəz, tutaq ki, bu etil spiriti var məsələn. Son vaxtlar yəni çox istifadə edirlər bu pandemiya dönemində. Onun şeydə apteklərdə 95% məhlulu da var, 80% məhlulu da var, 70%-si də var, 40%-si də, 30%. Yəni etanolun spirtdə istənilən faizli məhlulunu hazırlamaq olur. Bu nə deməkdir? Etanol deməli spirt etanol yəni su ilə istənilən nisbətdə qarışa bilir, yəni istənilən nisbətdə qarışa bilir. Və yoldaşlar, ən önəmli məsələlərdən biri də bu zəhərli olmaq məsələsi. Bax, zəhərli başqa bir anlayışdır. Zərərli başqa bir anlayışdır. Bax, bəzi maddələr zərərli ola bilərlər. Zərərli başqa bir şeydir, zəhərli başqa bir şeydir. Məsələn, metil spirti çox zəhərlidir. Amma etil spirti, yəni zəhərli bir maddə deyil. Etil spirti zərərli bir maddədir. Etil spirtində zərərli olmaq odur ki, yəni etil spirti, yəni fermentlərin təsirindən, alkoqol dehidrogenaza fermentin təsirindən çevrilir, aldehiddən çevrilir turşuya. Yəni mədəmizdə, belə qaraciyərimizdə artıq asitat turşuna qədər çevrilir. O da artıq avtomatik olaraq qaraciyərimizi məhv edir. Yəni etanolun zərərli olmasının səbəbi budur, zərərli. Amma metanol zərərli yox. Birbaşa nədir? Zəhərli bir maddədir, zəhərli. Və hətta gözü kör edə biləcək qədər çox güclü təsirə malikdir. Ona görə mən birdən laboratoriyada falan əsas məsələlərdən biri kimyəvi xassələri. Yoldaşlar, spirtlər suda məhlulları indikatorun rəngini dəyişmir. Ən çox olan məsələlərdən biri. Spirtlərin yəni sonluğunda bu OH qrupu var deyə onu yəni durub əsaslar kimi, qələvələr kimi yəni göyərdəcəyini qətiyyən gözləmək olmaz. Və metallarla qarşılıqlı təsirdə olduğu zaman metallar oradan hidrogen qazını çıxarırlar kənara. Və doymuş bir atomlu spirtlər yoldaşlar, doymuş bir atomlu spirtlər qələvi məhlulları ilə reaksiya daxil olmurlar. Qələvi məhlulları qətiyyən. Spirtlər qələvi məhlulundan reaksiya girməzlər. Sadəcə bərk qələvinin özü ilə dönər reaksiya daxil olurlar. Bərk qələvinin özü ilə də. Bərk qələvinin. Məsələn, natrium OH olsa, onun özü ilə reaksiya daxil ola bilər dönər proses üzrə. Dönər proses üzrə. Amma qələvi məhlulu ilə reaksiya getmir burada. Və bayaq baxdıq bu məsələyə artıq. Dedik ki, spirtlərlə turşuların reaksiyasından mürəkkəb efirlər alınır. Və burada həmişə turşudan OH çıxır, spirtdən H ayrılır. Turşudan OH, spirtdən H. Bu məsələyə diqqət edin. Yəni, belə deyək, qısacası belə yadda saxlayın. Sizin alınan mürəkkəb efirinizin içində iki oksigen var, düzdürmü? Onu elə qardaş payı kimi ikiyə bölürsünüz. Biri spirtincidir, biri də turşununcudur. Belə yadda saxlayabilirsiniz, əgər qarışdırırsınızsa. Mürəkkəb efirin tərkibində iki oksigen var, düzdürmü? O oksigenlərdən biri turşunun oksigenidir, biri də spirtin oksigenidir. Və siz suyu verəndə turşu öz OH-ını alır, spirt de öz OH-ını alır, qayıdırlar öz əvvəlki vəziyyətinə. Yəni hidroliz eləyəndə, yəni əvvəlki vəziyyətlərinə qayıdırlar. Nə oldu deməli? Turşudan OH, spirtdən H çıxdı və buradakı iki oksigenin hərəsinə birini verdik. Bunu da yadda saxlaya bilərsiniz. Deməli, spirtlər yoldaşlar qatı sulfat turşusu iştirakında necə dehidratlaşırlar? İndi bunun prosesinə baxaq, prinsipinə baxaq. Arkadaşlar, ümumiyyətlə qatı sulfat turşuları nəyə görə istifadə olunur? O su uduzu maddə olduğuna görə ondan istifadə edirik. Yəni higrosopik maddə olduğuna görə. Məsələn, burada necə olacaq? Tutaq ki, buradan mən suyu çıxartmaq istəyirəm. Yəni bunu dehidratlaşdırıb alkenə çevirmək istəyirəm. Spirtlər dehidratlaşdığı zaman, suyunu çıxartdığımız zaman yəni qısacası nəyə çevrilir? Alkenlərə çevrilirlər. İndi burada alkenə çevriləndə nə düşünə bilərik? OH-u buradan çıxaracağam. OH-un yanında bir dənə də H çıxartmalıyam.
Yəni bu haşı çıxardım. Buradan belə bir maddə ala bilərəm. O haşla haş kessə. Buradan belə bir iki qat rabitə yarada bilərəm. Düzdürmü? Yəni buten 1 ala bilərəm. Bir də başqa bir variant var. Başqa bir variantımız da yoxsa bu karbondur, bu hidrogen səthi burada karbonda bu. Aha. Deməli bir də burada başqa nə ola bilər? Bir də burada bu OH-la H çıxıb, yəni də bu karbon içəri eləyəm. Bu OH-la H çıxıb buradan gəldi, burada belə bir vəziyyət yarandı məsələn. İndi birincidə nə aldıq biz? Buten 1 aldı. İndi buten 2 alındı. İndi bunlardan hansı daha doğru formadır? Zaitsev qaydasında, Zaitsev qaydasında baxın, bir Markovnikov qaydası var, bir Zaitsev qaydası var. Elə bir ki, bunların ikisi deyib ki, belə deyək, Azərbaycan sayığı bir qayda kimi saxlayın da, yəni bax gələndə çox olana gəlir, çıxanda az olandan çıxır. Tutaq ki, hidrogeni birləşdirmək istəyirsiniz. Hidrogeni birləşdirəndə çox olana birləşdirirsiniz. Hidrogeni çıxanda amma az olandan çıxarırsınız. Yəni məsələn, bayaqki göstərdiyim o animasiyada, bayaqki vəziyyətdə yəni OH tutaq ki, buradan çıxır. H-ın hardan çıxmağı düzgündür bəs? H-ın o zaman burada 3 hidrogen var. Burada 2 hidrogen var. H-ın o zaman 2 hidrogen olandan çıxmağı düzgündür. Yəni bu variant daha düzgün olur. O zaman buten 2 alınmış olur. Yəni siz qısacası dehidratlaşma apardığınız zaman, məsələn, burada bu maddəni deyir ki, dehidratlaşdırın. OH-ı çıxarırsınız buradan. OH-ın yanında su kimi yəni ayrılması üçün bir dənə hidrogen lazımdır da. Ya 2 qat rabitə bu yana qapanacaq ya da bu yana qapanacaq. Həmişə nə eləməlisiniz? Hidrogen az olan yerdən çıxarırsınız. Yəni OH buradan çıxır, hidrogen də CH2-dən çıxır və 2 qat rabitə bura qapanır. Buten 2 alınır. Yəni bu daha doğru formadır. O da molekul quruluşunun dayanıqlığına görə də əslində. Və burada 140 dərəcədən aşağı bir temperaturda ola bilər yoldaşlar. Bayaqki temperatur yəni 140-dan yuxarıdaydı sulfat düşdüyündə. İndi temperatur 140-dan aşağı olduqdan olur bəs. Burada burada artıq bəli, molekulun daxilindən su çıxmır. Bayaq gördük ki, belə suallar da qarşımıza çıxır. Molekul daxilidirmi, dehidratlaşma, molekullar arasıdırmı? Bayaq gördük ki, molekulun daxilindən su ayrıldı. İndi nə baş verir bəs? Bax, spirtlərdir bu bizim etanolumuzdur. Burada iki spirt molekulunun arasından bir molekul su ayrılır və ya iki molundan bir mol arada su ayrılır və yerdə qalan hissələr bir-birinə calaşır. Ki verin, bax, bayaqlarım nə baş verdi? 140-dan yuxarı olanda molekulun öz daxilində OH ilə H çıxdı. OH ilə birindən də H çıxdı, çıxat rabitə yarandı. 140-dan yuxarı olanda. Amma 140 dərəcədən aşağı olanda molekulun daxilindən yox, iki molekulun arasından su ayrılır və o su ayrılandan sonra yerdə qalan hissələri bir-birindən calaşdırırıq. Nə alırıq? Sadə efirlər alırıq, bəli. Sadə efirlər. Deməli, ümumi prinsip olaraq ROH, yəni ta ki, bizə belə bir maddə veriblər. Bunu deyir ki, burada R-in yerində nəticə ola bilər. 140-dan aşağı temperaturdə dehidratlaşdığı zaman artıq bu molekul daxili mi dehidratlaşır? Yox, molekul daxili deyil. Molekul daxili ilə molekullar arası olur ki, yəni, sən buradan su çıxarırsan. O çıxardacağın su bir molekulun daxilindən mi çıxıyorsa, iki molekulun daxilindən mi? Bax, bu suyun içində nə var? Bu molekulunda BD qrupu var, bu molekulunda bir tərkib hissəsi var. Yəni, ona görə molekulların arasından su çıxdı bu, düzdürmü? O səbəbdən buna molekullar arası dehidratlaşma deyirik, molekullar arası. Və yerdə qalan hissələr əzvalaşır bir-birinə. Yəni, tutaq ki, R, O, H veriblər. Siz sadəcə nə edəcəksiniz? Bu, məsələn, C3H7OH-dir, məsələn. Nə edəcəm mən? C3H7O və bir dənə də C3H7-dir, tutaq ki, belə bir şey. Yəni, bunun elə bil ki, iki dəfə də bu tərəfdən uzadıram da, yəni zəndirin elə bil ki. Sanki vürsa oxşuyur bir növü. Yəni, o da səbəbi animasiyanın göstərdiyi ətrafı diqqətlə baxın bir də. Yəni, onun tam əksi də elə bil ki, orada var. Onların iki molekulundan bir su ayrılır və yerdə qalan hissələr bir-birinlə calaşan da sadə efirlər alınır. Belə də demək olarmı ki, mənim, əgər eyni spirt isə ondan simetrik sadə efir alınır, amma müxtəlif spirtlərdən çıxırsa... Bəli, elə onu deyəcəyindir, bəli. Eyni spirtdə, bəli, simetrik alınır o zaman. Amma eyni spirt olmasa, elə onu deyirdik, tam üstünə buduz. Deməli, eyni spirt olmasa, məsələn, bu zaman nə olacaq? Bəs ROH, R2OH məsələn. Burada artıq həmin o, OH-la H ayrıldı. Yerdə qalan RO, R2 bu formada olanda burada artıq nə olur? Simmetrik yox, qeyri-simmetrik qarışıq. Məsələn, tutaq ki, belə deyək də, burada bu da metil radikaldır, bu da metil radikaldır. Dimetil və yaxud dietil sadə efiri. Burada amma
Ya ki, biri metildir, biri etildir. Metil etil veya etil propiline böyle müformaya sadefir olabilir. Ve yoldaşlar, yani tutaq ki, belə deyək də, bir birləşmə var. Çox sağ olun, müəllimə var olasınız. Məsələn, tutaq ki, belə bir şey düşünək də. Tutaq ki, C4, məsələn, H9, OH məsələn, tutaq ki, bu maddəni almışıq, tutaq ki. Bu maddəni almışıqsa, böyle spirt şey kimi yazım mən. Sadə efir kimi yazım da, yəni. Tutaq ki, ümumi formul veriblər, məsələn. Ümumi formul. 6 karbonlu bir dənə deyir ki, sizə 6 karbonlu. Bir dənə sadə efir almışsınız. 6 karbonlu sadə efir almışsınızsa, deməli siz bunu hansı spirtdən almalısınız? 3 karbonlu spirtdən. Çünki sizin o 3 karbonlu spirtiniz C3, elə bil ki, o C3 belə bu formada olub, 6 karbonlu bir sadə efirə çevrilir. Yəni, simmetrik olsalar. Yəni, çoxu zaman nə problem çıxır? Elə bilirik ki, məsələn, tutaq ki, propan oldusa, propanol elə çevrilir propan efiri. Elə olmur axı, orada yəni, o propanol, məsələn, R radikalı bu tərəfdən bir dənə deyilir ki, güzgü əksi kimi düşünülür. Yəni, buradan güzgü əksi kimi. İki dəfə yəni uzanır. Karbonsa iki dəfə artır. Bunun məsələləri yadı saxlayın. Məsələlərdə çox qarşımda çıxır. Və burada OH qrupu gördük mü? Bir dənə diqqətlə baxaq. Sadə efirin daxilində OH qrupu var mı? Yoxdur OH qrupu. Və spirtin izomeridir. Düzdür. Amma içində OH qrupu yoxdur artıq. Oksigenə radikallar birləşir. Və OH qrupu yoxdursa, burada biz hidrogen rabitəsi gözləyə bilərikmi? Yox. Çünki hidrogen rabitəsi bu maddələrimizdə, yəni turşu olsun, nə bilim, spirt olsun, bunları OH qrupu olanda deyirik ki, biz hidrogen rabitəsi yarada bilər də. Orada OH qrupu yoxdursa, bu zaman burada hidrogen rabitəsi yaranmır və bu səbəbdən də spirtin qaynama temperaturu müvafiq olan elə sadə efirdən daha yuxarı olur. Spirt sadə efirdən daha yuxarı olur və efir deməyimizə səbəb də bunları nədir? Foşili olmaqlarıdır. Deməli, doymuş birli və ikili spirtlərin oksidləşməsi. Yoldaşlar, belə bir sıraya da saxlayaq. Elə bunu işarə qoyaq bunu. Baxın, belə bir qayda yada saxlayaq ki, yoldaşlar. Yox, mənimə. Baxın, birli spirt. Bax, birli spirt. Bunu tam geniş-geniş yazmayacağım. Sadə bir dənə əriflərlə başa düşün. Birli spirtlər, birli spirtlər. Bunu istəyirsiniz, qeyd edə bilərik. Birli spirtlər oksidləşdikləri zaman nəyə çevrilirlər, yoldaşlar? Birli spirtlər oksidləşdikləri zaman nitrogen oksidindən və sair oksidləşdirə bilərik bunu. Bəli. Çevrilər, bəli. Buna birli spirt belə yazın. Qeyd etməsiz eləyin, özünüz tez qeyd edin. Birli spirtlər çevrilir deməli. Aldehidə, bəli. Və həmin o aldehidləri də nə ilə? Gümüş bioksidindən və yaxud nitrogen oksidindən və sair belə oksidləşdirmə göstərir. Yəni bu oksidləşdirmə sırasıdır da belə deyək. Birli spirtlər aldehidlərə nəyə çevrilir? Karbon turşusuna çevrilir. Karbon turşuları da karbon qazına suya. Aha. 5 mərtəbəli evin 6-cı mərtəbəsi. Aha. Deməli, indi burada ikinci məsələdə burada keçdi indi birli yox, ikili spirtə. İkili spirt. Bunlar keton olacaq. Bəli, ikili spirtdə eyni qaydada getdiyimiz zaman burada yazırıq keton və sonrası yoxdur. Çünki ketonlarda sonra niyə görə yoxdur? Orada artıq bizim o belə deyək də oksigenimiz dirənib də sanki. Baxın, burada artıq siz buna bu karbon 4 valentliyi bitirib, siz artıq bura OH qrupu falan çalışdıra bilmirsiniz. Mümkün deyil valentliyi baxımdan. Ona görə bunun növbəti oksidləşməsi mümkün olmur. Və üçlü spirtlər isə oksidləşmir. Valent ümumiyyətlə başlanır. Deməli, belə yad saxlayın ki, elə bil ki, mərhələ-mərhələ azaldırıq. Birli spirt, aldehid, karbon turşusu, ikili spirt, keton sonrası yoxdur. Üçlü spirt başdan heç vaxt oksidləşmir. Yəni, bu sıranı belə bu formada mərhələ-mərhələ azaldırır. Yəni, belə deyək. Və bu da, necə yapsın xəbərsiz, öyrənmə ayrıcılığımızdır. Birli spirti oksidləşdirib aldehidləri öyrənirik, aldehidləri oksidləşdirib karbon turşusunu öyrənirik. Yəni, belə sıranını öyrənirik. Bu da elə oksidləşmə ayrıcılığıdır. Və aldehid də reduksiya eləyəndə, yəni üzərinə hidrogen gələndə birli spirt və ya ketonları reduksiya eləyəndə geriyə ikili spirti çevrilir. Bu da geriyə getmə ayrıcılığıdır, reduksiya ayrıcılığı yəni. Reduksiya. Qeyd eləməsiz qeyd edin. Burada nə bilim, baxın. Sonra videoda da baxa bilərsiniz. Deməli, yanma reaksiyaları yoldaşlar standart artıq. Bunun üstünə çox dayanmaq ehtiyac yoxdur. Yəni, karbon, hidrogen, oksigendən ibarət bu tip maddələrin hər biri onsuz ki, karbon qazı və su yaradır. Və əmsalları yazmaq da ki, karbonun sayına uyğun artıq. N qədər karbon varsa N,
Ve 2n plus 2 kadar hidrojen varsa n plus 1 yazırıq ki, n plus 1'i 2 yapıranda 2n plus 2. Ve oksijenin sayını da sayırıq. Ve bunu ne göre deyirəm? Oksijenin sayını, bu oksijenin sayını yazanda bu oksijeni yaddan çıxartmayın. Çoxluq onu da durur, kalır öyle bir kinesi kenarda. Hidrojen halogenitlerle karşılıklı təsirinde necə olur bəs? Deməli, arkadaşlar, burada ümumi reaksiyalarımız yazanda ne fikirmek lazımdır? Burada tok üzerine H-klor gelmişim. H-klor gələndə, o belə bir şey yazsın ki, üzvi kimyada reaksiyaların məhsullarında hər dəsə bir 90% da su ayrılır, yəni belə deyək də, yəni belə reaksiyalardır. Ona görə oradan suyu bir gözümüzə kəstirib çıxaraq da, yəni gözümüzü bu suyu çıxaranda nə qalır yerdə? Gedir xlor ona birləşir, calaşır, yəni bu qədər. Yəni məntiq elədir ki, belədir, baxın. Burada C2H+ OH-un üzərinə H-klor gəlmişəm. Orada H-dan OH-ı su kimi ayıranda yerdə qalan xlor da calaşdıranda su qutarır işimiz. Yəni ümumi olaraq bu formada baxa bilərik. Və tədbiq məsələsindəki yoldaşlar, tədbiq və o fiziki xassələr, bunlar artıq fizik mix imtahanlarında da, qəbul imtahanlarında da bu tədbiqdir, praktikadır, belə şeylərə önəm verirlər. Ona görə buna diqqət etmək lazımdır. Metil spirti həll edici kimi istifadə olunur. Formaldehid bilirsiniz ki, metil spirti. Nəticə birli spirt, düzdürmü? Onu oksidləşdirəndə aldehid alınır. Formaldehid alınır. Və formaldehid də təbabətdə falan geniş istifadə olunur. Üzvi sintezləri də metil spirtlə istifadə olunur. Etil spirti isə təbii ki, sahəsi daha çox etil spirtin təbii ki, sahəsi. Dezinfeksiya işlərində daha çox istifadə olunur. Nə bilim, əllərimizi dezinfeksiya eləmək üçün və s. Ətir alınması üçün ətirlərin istifadəsində bilirsiniz ki, spirtdən istifadə olunur. Spirtlərin istehsalında istifadə olunur. Nə bilim, bu plastik kütlərdə və s. istifadə oluna bilirlər bu maddələr. Və etil spirtini, bu, yəni bilirsiniz ki, o da tərkibi spirt olsa da, yəni spirtli içkilər kimi istifadəsi qəti qadağandır. Yəni etil spirtinin birbaşa özünün istifadəsi qadağandır, yəni olmur. Onu belə deyək də, harasa içki kimi hazırlayanda o artıq 35%-dir, 38% belə olur da, yəni. Ondan görə bəzi boyayıcı maddələr, psili maddələr vururlar. Bunlar denaturat spirt deyirlər ki, qoy istifadə eləməsin də insanlar. Da belə. Nəsə bir sualınız var mı istəsəz? Toplumdan bu bölmə ilə bağlı çətin sualınız varsa ora baxa bilərik. Ya da ki, başqa bir suallarınız varsa. Əməlim bir sual verməyə olar. Bilin, təbii ki. Müsahibədə verilən suallardan olubdur. Spirtlər mövzusuna aid magnikraş reaksiyası deyilən bir reaksiya var. Hansı reaksiya? Ola bilsin ki, reaksiyanın adını tam dəqiq yadımda saxlamamışam. Magnikraş reaksiyası. Magnikraş? Bir yazsaz bilmirəm. Hiç alma gəlmiyor. Magnikraş. Bəlkə Friedel Crafts'dur, məlum. Friedel Crafts, hə, o var. O var, bəli. Elə bir, hə, onlayn, müsahibə onlayn olduğuna görə tam dəqiq anlaya bilmədim. Və sualı. O reaksiya nə? Spirtləri deyil axı, o formada yox. Spirtləri deyil axı. Spirtlər mövzusundan sual cavab olan zaman verilir sual. O reaksiya var, amma ki, yəni, Friedel-Crafts'ın reaksiyaları benzolda aromatiklərdədir, yəni aromatiklərlə bağlıdır. Friedel-Crafts'ın reaksiyaları, yəni, aromatiklərin zəncirini uzanma ki, siz cümləni tam məkrifat edə bilsəz, elə bir baxa bilərik. Məsələn, müəllimə dediyi, siz dediyiniz ad Friedel-Crafts'a oxşuyur biraz. O Friedel-Crafts reaksiyaları da ki, yəni aromatiklərdədir, aromatiklərin zəncirinin uzanmasıdır. Məsələn, reaksiyanı yazdım. Dəqiq spirtlərlə bağlıdırsa, o Friedel-Crafts olmayacaq. Mən onu yazmışım üçün burada. Çünki mövzu spirtlərə aid idi bu ildə, aprel ayında olan müsahibədə. Mövzu spirtlərə aid idi, kimyəvi xassələrə aid. Yəni, o sual verildi. Açığı mən o sualı bilmədim, cavablandıra bilmədim. Dəqiq olaraq tam olaraq, o dediyiniz adı heç eşitməmişəm. Amma ki, mən o dediyim, o müəllimə dediyi Friedel Crafts-a oxşadı bir dənə. Ondakı ümumi olaraq, məsələn, belə deyək, tək ki, benzol aromatikləri məsələn, bunun üzərinə CH3 xlor tutaq ki, gəldiyimiz zaman məsələn, burada alkilləşmədir, yəni belə deyək bu reaksiyalar. CH3 gəlir benzolun nüvəsində belə deyək, radikala birləşir bura və zəncir uzanır. Yəni C6H5, CH3 buna calaşır, plus H xlor alınır. Bunlar Friedel-Crafts reaksiyalarıdır bunlar. Amma bunun əlaqəsi yoxdur da, yəni bunun, bəli, homo şeydir bu. Bunun da bir dənə sual vermək olar. Buyurun. Siz o adını yenə xatırlayasaz, deyərsiniz. Müsahibi onlayn olmuş. Aha, tam xatırlamadım. Bir dənə də sual vermək olar mənim zəhmət olmasa.
Bir de azot monoksidin təyin reaksiyasını soruşmuşlar. Sonra bir de azotun amoniakdan başqa hidrogenli törənmələrinin formulu və adları. Azotun iridinə başqa, hə, diazinlər, şeylərzinlər, nitrazinlər falan var, elə birləşmələr var. Hansı ki, azit turşusu dedim mən. Azit turşuları və sair belə bəli, belə birləşmələr var. Hansı ki, N3H falan bu tərz birləşmələr var, bəli. Bəs azot monoksidin orada mən dedim ki, oksigenlə reaksiya girib bu belə birləşmələr var. Onların formulunu deyim sizə, baxın. Bəli. Baxın, belə bir turşular var, belə bir turşular var. HN3. Yani biz normalde ne öğretmişiz? NH3 öğretmişiz, düz mü? Böyle bir turşular var, bəli, böyle bir turşular var. Düzdür mü bizim karşımızda? Yoxdur, bəli. Bunlar turşulardır da, yani çıtata olarak, turşular olarak. Bunlar sadece bizim programımızda olmur bu, ama bu turşular bəli var. Bəli, o suallar vermişdilər, yani. Sadece bunun niye göre verir? Bunun HN3'ü vermekleri, yani NH3 ile bağlı verseler, amin, başka mesele. Ama yani HN3 bizim programımızda yoktu. Yani. Onu vermekleri açılır. Düzgün bir şeydi. Hansı müsabirde verirler? Mənim açı çıkmadılar sizi, onları bilmədiniz deyə. Deyil, geçməmişim. Haradaydı ki, mənim o sizin dediğiniz? Bəli. Nə vaxt, nəyin təyini? Aprel ayında olan. Azot monoksidin təyini nə oldu, müəllim? Aprel ayında nə olub ki, müəllim? Aprel ayında nə olub ki? Aprel ayında ikinci turdan girən müəllimlərin elə bir daimləşməsi oldu. Turdan girən müəllimlərin. Bəli, onda daimləşə bilməmişdim. Bir də azot... Hə, azot monoksidin təyini necə azot monoksid? Onu oksigenləşdirdiyiniz zaman... Yandırıb bəncə NO2 qonur rəngli qaza ayrılır. Qonur rəngli qazdan təyin edə bilərik. Yəni mən onu dedim, düzgün, yəni düzgün kimi qəbul eləmədilər. Yox, onun başqa NO2 formuna təyin edir. Bari adamın ağlına nə gəlir? NO ümumiyyətlə NO'nun çevrilə bildiyi... Əmələ gətirilməyən oksid ayrılır, nə edə bilər? NO ümumiyyətlə birbaşa sadəcə NO2 çevrilə bilir. Bəli. Yəni belə də ki, duz əmələ gətirməyən oksidləri nə iş görə bilər ki, necə təyin olunur? NO2 çevrilə birbaşa. Amma yəni açıqdırsam bu şeyin, o nitrazinlərin HN3-ün soruşulmağı açığı doğru bir şey deyil yəni. Bəli, doğru. Mənim bilsiz bir şey var ya, bir dənə mən öz fikrimi deyim. Bir ara bir kitablar çıxmışdı 2008-in kitabları ilə, haradasa biz orta məktəbi bitirəndən sonraki illərdə çıxdı. O müsahibədə sual verən müəllimlər elə bil o dövrlərdə orta məktəbdə işləyiblər. Onların bu təzə dərsliklərdən demək olar ki, xəbəri yoxdur. İstər-istəməz işlətmədikcə bəxtlərimi yalan nə deyək, adam yadından çıxır ona. İşlənmədikcə, aktiv olmadıqca beynindən unudulur gedir. O azitlər də orada var idi o aradakı kitabda. Sonra bir dəfə də keçən dəfə şey vermişdilər. Oxford'un durulaşma düsturunu sual vermişdilər müsahibədə. Müəllimlərdən biri onu dedi. Mən o köhnə kitabdan çəkdim oradan şəkilini. Hə, o sırf özdə magistrin falan şeydi, yəni proqramı da o sual. Hətta indi biz belə baxırıq ki, o ali kimya materialıdır. O kitabda da haqdı. Onlar iki rəngdə çap olunurdu. Bir qara rənglə var idi o kitabda yazılar. Bir də göy rənglə. Göy rənglə biz məsələn dərs keçəndə də fikirləşirdik ki, bu dərinləşmiş proqram üçündür. Çox da uşaqları yükləmirdik. Məsələn həftədə 2 saat keçirəm. Mən onu necə çatdıraram? Təbii ki. Ona görə, amma baxıram ki, müsahibədə suallar o kitablara istinadan verilir. Heç bizim bu müasir dərsliklərdən verilmir. Bəli, bir də o spiklərin adlandırmasına aid də sual var idi. Orada elə bil, məsəl üçün... Bəli? Xatırlayırsınız, deyin, necə idi qurulur formulu? Bir dəqiqə, hə, elə bil, 2 metri... Bələkdə yazmaq, bu faydada baxa bilərik, hə. Etil butanol 1-də, 3-cü karbondakı hidrogen atomunu xlorla əvəz etsən, birləşməni beynəlxalq nomenklatura ilə adlandır. 2 metil. Belə bir sual var idi. Orada 2 metil butanol 1-də, 3-cü karbondakı hidrogeni xlorla əvəz et, sonra birləşməni beynəlxalq nomenklatura ilə adlandır. Hə. Ya onda birinci xlor tərəfdən nömrələnir. Xlorun adı deyilir də, xlor tərəfdən nömrələnir. Elə bir xlorun mövqeyi deyilməlidir. Nömrələmə eyni məncə aparılır. Üçüncü xlorun baş tərəfdən aparacaq, sadəcə xlorun mövqeyi deyəcəyik birinci. Bir də ki, bir dənə deyin, üçüncü karbonu da əvəz elədiyiz. Bəli. Hə, burada. Onda belə olacaq. İki xlor,
3 metil butanol. Axı OH tərəf nömrələməni OH-a görə aparırıq. Amma metillə klorin yerin deyəndə birinci xloru deyib sonra belə deyək də. Yəni tutaq ki, OH-a nömrələyirik. 1, 2, 3, 4. Belə nömrələyirik. 3 xlor, 2 metil, butanol 1. 3 xlor, sonra 2 metil, butanol 1. Butanol. Müəllimə, dərsin vaxtını almaq istəmirəm, amma xahiş edirəm. Biologiya və kurikulum suallarından yadınızda qalıbsa, siz yazılı yazardınız da, mən baxmaq istəyirdim. Məndə səs yazıları olmalıdır, mənə xatırladın. Məndə ki, sənin müəllimlər, müdavimlər imtihandan çıxanda mənə səs yazıları atmışdılar ki, nə soruşublar falan. Onlar bundan tapıb, biz bir yönə əldənəm mən. Müəllimlər mənə səs yazıları atmışdılar. Çox sağ ol müəllim, sizə də zəhmət verdim. Nəsə yoldaş, başqa sualınız yoxdur zaman. Elə gəlir, gələn dərsin mövzusunu bir yerdə dəqiqləşdirəli istədiyiniz bir mövzu varsa, müsahibə mövzularından biri də ola bilər, çətin gələn mövzu olsa, problem deyil. Nə istəsəz, hansı mövzu istəsəz, baxaraq ki, növbət dərsdə də. Uğurlar yoldaşlar, hər birinizə çox sağ olun, Allah'a emanet olun.